Sosial şəbəkələrdə narkotik vasitələri təbliğ edən musiqili videolar yayan şəxslər saxlanılıb. Əməliyyatı Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları həyata keçirib. Saxlanılan şəxslər bu dəfə təbliğ etdikləri narkotikin ziyanından danışıblar. Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki hesablarına vətəndaşlardan daxil olan çoxsaylı müraciətlər əsasında TikTok platformasında narkotik vasitələri təbliğ edən musiqili meyxana janrında videolar yayan şəxslərə qarşı tədbirlər həyata keçirilib. Nəticədə sosial şəbəkədə narkotik vasitələri təbliğ edən musiqiləri yayan 11 nəfər: Fərid Bağırov, Orxan Hüseynov, Kərim Zeynalov, Tərlan Dəmirov, Riyad Misirli, Əli Əliyev, İlkin Cəfərov, Elçin Rüstəmov, Kamil Əliyev, Qurbanəli Əlizadə və Yusif Zayrov qısa zamanda saxlanılıblar. Polis əməkdaşları tərəfindən bu şəxslərlə profilaktik söhbətlər aparılıb, paylaşdıqları videoların zərərləri, sosial şəbəkələrdə yeniyetmə və gənclərə göstərdiyi mənfi təsir barədə onlara məlumatlar verilib. Məlumatlar nəticəsiz qalmayıb. Narkotik vasitələri təbliğ eləmişəm. Elədiyim əmələ görə peşmanam və heç kimə narkotik vasitələrdən istifadə etməsini istəmirəm, məsləhət görmürəm. Sosial şəbəkədə meyxana vasitəsilə narkotik vasitələri təbliğ etmişəm. Bu əməlimdən çox peşmanam və bütün Azərbaycan xalqından üzr istəyirəm. Sosial şəbəkədə meyxana vasitəsilə narkotik təqrib edən video çəkib paylaşmışam. Narkotik zərərli şeydir, məsləhət şey deyil, heç kimə məsləhət görmürəm. Etdiyim əməldən də peşmanam, Azərbaycan xalqından da üzr istəyirəm. Adları çəkilən şəxslərin sosial şəbəkədə paylaşdıqları bu tipli videoların silinməsi təmin edilib. Qeyd edək ki, bu şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə protokol tərtib edilib və törətdikləri əmələ hüquqi qiymət verilməsi üçün barələrində toplanmış materiallar məhkəmələrə göndərilib. Narkotik maddə təkcə onu istifadə edən üçün deyil, digər şəxslərə də təhlükə mənbəyidir. Çünki onun təsiri altında olan şəxs etdiyi hərəkətləri və onun nəticələrini dərk etmir və anlamaq qabiliyyətində belə olmur. Xüsusilə ağır, dəhşətli cinayətlərin əksəriyyəti narkotik maddə istifadəçiləri tərəfindən törədilir.